Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dövlət Miqrasiya Xidməti Qurumunun Vətəndaşlıq Məsələləri Baş İdarəsinin rəisi 3-cü dərəcəli Dövlət Miqrasiya Xidməti Müşaviri Rıza Talıbovun işdən çıxarılaraq sərəncama götürülməsi ilə bağlı yayılan məsələlərə münasibət bildirib. Dövlət Miqrasiya Xidmətindən Oxu Azın sorğusuna cavab olaraq bildirilib ki, Rıza Talıbovun işdən çıxarılması ilə bağlı yayılan məlumatlar yalandır. Onunla bağlı yayılan xəbərlər həqiqəti əks etdirmir. Qeyd edək ki, sosial şəbəkələrdə Rıza Talıbovun vəzifəsindən azad və sərəncama götürülməsi ilə bağlı xəbərlər yayılır. Eyni zamanda Rıza və Seymur Talıbov qardaşlarının biznes məqsədi ilə Türkiyəyə qısa səfər etməsi ilə də bağlı məlumatlar var. Xatırladaq ki, bir müddət əvvəl Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbov istifa verib.